Nəqliyyat vasitələrinin sürücüləri arxa tərəfdə yerləşən yan şüşələrinə, yük yerinin yan şüşələrinə və arxa şüşələrinə örtüklər çəkilə bilər. Söhbət plyonka və jaluzlərin quraşdırılmasından gedir. Sözgedən sənayət yol hərəkəti haqqında Azərbaycan Respublikası qanununa bir sayı əlavəyə uyğun hazırlanıb. Yeni qaydalara əsasən nəqliyyat vasitələrinin küləyə qarşı olan ön şüşəsinin yuxarı hissəsinə istehsalçı zavod tərəfindən quraşdırılmış günlüklərin hündürlüyü səviyyəsində, nəqliyyat vasitəsinin konstruksiyasında günlükdə nəzərə tutulmadıqda isə 15 cm-dən çox olmamaq şərti ilə plyonka çəkilməsinə yol verilir. Minik avtomobillərində plyonka çəkilməsinə və ya jaluzlərin quraşdırılmasına, yük avtomobillərində, avtobuslarda, mikroavtobuslarda, trolleybuslarda və tramvaylarda plyonka çəkilməsinə, jaluzlərin quraşdırılmasına və ya pərdə asılmasına da yol verilir. Burada sərnişin daşıma fəaliyyətində istifadə olunan avtobuslar istisnadır. Bəs görəsən, təsdiq olunan bu qaydalar sürücüləri qane edirmi? Adicənə yayda sərin olur maşın içi, sərnişin oturur, adam oturur, gün düşmür içəri. Yayda yani kölgəyə gün bizə dəyməsin, yaxşı olsun, sərin olsun maşın. Bunun yay ərəfəsində çox üstünlükləri olur ki, yani günəşdən qoruyur, arxada sərnişinlər də düzdür, önə vurulmur, arxaya vurulur, buna icazə verilib. Arxada günəşdən qorunmasına daha çox üstünlükləri var. Yandan gün düşmür, arxadan gün düşmür, arxada oturanın boynu gün yandırır. Bu lazımlı bir şeydir. Təsdiq olunan yeni qaydalara əsasən həm də nəqliyyat vasitələrinin küləyə qarşı olan ön şüşəsinin yuxarı hissəsinə hər iki tərəfdə arxanı göstərən xarici güzgülər olduqda nəqliyyat vasitələrinin sürücüdən arxa tərəfdə yerləşən yan şüşələrinə, yük yerinin yan şüşələrinə və arxa şüşələrinə çəkilməsinə icazə verilən örtüklərin işıq buraxma qabiliyyətinin həddi məhdudlaşdırılmır. Qərarın üstünlüklərinə gəlincə bu qərarın üstün cəhəti həm də ondan ibarətdir ki, artıq ölkəyə gətirilən avtomobillərin qiymətinə də təsir göstərə biləcək. Yəni, avtomobilin arxa yan şüşələri tünd olanda dövlət tərəfindən tələb qoyulurdu ki, Azərbaycanda bu qadağandır. O şüşələr şəffaf şüşələrlə əvəz olunmalıdır. Və dillərlər məcburən 5.000-10.000 manat arasında xərç çəkib o şüşələri dəyişirdilər. Bu da əlavə xərç deməkdir. Və sözsüz ki, bu da avtomobilin satış zamanı qiymətinə təsir göstərirdi. Bununla yanaşı örtüklərin çəkilməsi zamanı yol hərəkəti iştirakçılarına xəsarət yetirə və ya hərəkət üçün təhlükə yarada bilən amillərə yol verilməməlidir. Bundan başqa nəqliyyat vasitələrinin küləyə qarşı olan ön şüşələrinə, həmçinin sürücüdən solda və sağda yerləşən ön qapıların şüşələrinə örtüklərin çəkilməsi də yol verilməzdir. Belə hallar inzibati məsuliyyət yaradır. Çinarə Vaqif, Aysel Məmmədli, Sədrəddin Mirzəyev, Telesəhər.